Bismillahir Rahmanir Rahim, hörmətli Quran sevənlər, hər birinizə Allahın salamı ilə salamlayıram. Bu günlərdə mənə belə bir sual ünvanlandı ki, Quran-ı Kərimlə fala baxmaq olar mı? Yəni nə demək istirlər? Bir nəfər gəlir hansısa bir şəxsin yanına və hər hansı bir iş görmək istəyir. Və deyir ki, mən bu işi görmək istəyirəm, Quran-ı Kərim aç mənim üçün və bax görüm mən bu işi edə bilərəm yoxsa yox. Və həmin bu şəxs güya ki, İslamı təmsil edən bir şəxs Qur'an-Kərimə açır və orada baxır və deyir ki, "Həsən, bu işi et və ya etmə." Və ya Qur'an-Kərim sənə bu haqqda heç nə demir və belə-belə belə iddia edir ki, Qur'an-Kərimdə bunun hər hansı bir işi, ticarəti, səfəri, hər hansı bir işi ilə bağlı bir xəbər vardır. Ocaq Allah Qur'an-Kərimdə Maydə surəsinin 90-cı ayəsində belə buyurur: "Ey ümməlləvin əmənul. Ey iman edənlər, innaməl xamru val meysur val insab val əzlamu" Rijusun min amali şeytan fajatan ibuhu l'alakum tuflihu Ey iman edənlər həqiqətən içki, qumar, bütlər, vel azlam, vel azlam fal oxları pislikdir, necasetdir və şeytan əməlidir bu işlər. Bundan uzaq durun ki, bəlkə nicaat tapasınız. Məsələmiz bu ayədə içkiyi zaten bilirik, İslam dini haram edib, həmçinin qumarı, həmçinin bütlərlə də ibadət etmək olmaz. Allahdan başqa heç bir şeyə heç nə ibadət qurban dua etmək olmaz. Həmkinin məsələmiz burdadır. Vel əzlem fal oxları. Fal oxları nədir? Bütün təfsirçilər istər Fəxrəddin Razi olsun, istər İbn Kəsir olsun, istər Cəssas olsun, istər Təbarani olsun, istər Tabari olsun, bütün təfsirçilər bu ayənin təfsirində, həmkinin Maida surəsinin 3-cü ayəsinin təfsirində əzlem sözünü bu formada izah edirlər. Cahiliyyə Ərəblərdə keçmişdə həmin bu Ərəblər hər hansı bir iş görmək istədikdə, səfərə çıxmaq istədikdə, ticarət etmək istədikdə və ya e, kiminsə evlənməklə evlənmək istədikdə, kiminləsə evlənmək istədikdə, nikah etmək istədikdə və hər hansı bir başqa bir işlər etmək istədikdə, e, deməli e, Hubal adında bütün yanına gələrlər və həmin bütün yanında da oxlar var idi. Bizim bildiyimiz ox. Həmin bu oxlar Deməli, üzərində birinin üzərində yazılmışdı ki, et, o bursun üzərində yazılmışdı, etmə, o bursu isə boş idi. Yəni nə et nə etmə. Və həmin bu insanlar, Cəhiliyyə Ərəblər həmin bu bütlərin yanına gəlib, o oxları çəkərdilər və məsələn, e, mən ticarət etmək istəyirəm. O oxu çəkərdilər və o oxdan üzərində oxun üzərində yazılardı ki, et və o ticarəti edərdi. Və ya etmə onu etməzdir. Və Qurani Kərim İslam dini gəldikdə bu əməli haram edib. Yəni fal oxları dedikdə həmin oxdu üzərində et və ya etmə yazılıb. Və İslam dini Qurani Kərim də həmin bu cür əməli də haram edib. Və məaləsəf bu gün İslam adından istifadə edənlər e, eyni prosesi Qurani Kərim Kitabullahun üzərində edirlər və iddia edirlər ki, Qurani Kərim kiminsə ticarəti haqqında və ya kiminsə səfərə çıxmasa haqqında xəbər verir. Bu boş-boş iddialardır və Qurani-Kərim oxuyanlar bilir ki, zaten tərcümədə mövcuddur. Oxuyanlar bilir ki, Qurani-Kərim bu cür iddialardan bəridir. Ona görə diqqət edək. Qurani-Kərim Kitabullah, fal kitabı deyil. Fal üçün istifadə olunan kitab deyil və bu adət cahilliyə ərəblərdə olan bir adət idi və İslam dini fala baxmağı haram etmişdir. Diqqət edək.